Ölkədə tətbiq olunan sərt karantin rejiminə görə 600 min vətəndaşa yenidən 190 manat ödəniləcək. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev açıqlama verib. Bu, məsələnin bir tərəfi. Digər bir məsələ isə, bildiyimiz kimi, hazırda koronavirusa yoluxan və bu səbəbdən də izolyasiya olunaraq müalicə alan dövlət qurumlarının əməkdaşlarına əmək haqları ödənilir. Bəs özəl müəssisələrdə bu proses necə tənzimlənir? Suala cavab tapmaq üçün özəl qurumlardan koronavirusa yoluxan və bu səbəbdən işləyə bilməyən əməkdaşlarının əmək haqlarının necə ödənildiyini maraqlandıq. Nəticə isə... İşli şirkətə xəbər verərsə, özünü narahat edirsə, biz tez həkim çağırılır, yerindədir. Təcrübli bir yardıma nümayəndə dəvət olunur, ondan yaxına götürür. Əgər bizə deyilirsə, yox əgər bizə deyilmirsə, özü gedir, analiz verirsə, biz artıq ondan xəbərsiz oluruq. Yalnız biz onda sistemdə görürük ki, həmin işçinizin koronavirus xəstəliyi aşkar olur. Maaş ödənilir və bir də işçi ilə yenə deyəndə müdiriyyət arasında olan məsələlər var ki, orada biz özümüz müəyyən köməklər, müəyyən belə imtiyazlar Məsələ ilə bağlı şifahi açıqlama verməklə kifayətlənən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mətbuat katibi Fazil Talıblı bildirib ki, Əmək Məcəlləsinə uyğun olaraq özəl şirkətlər koronavirusa yoluxan əməkdaşlarının məvacibini mütləq ödəməlidirlər. Amma məsələnin başqa bir tərəfi, aylıq 400-500 manat məvacib alan bir şəxs COVID-19 kimi müalicəsi baha başa gələn xəstəliklə mübarizə apara bilirmi? Bunun üçün gəlin təxmini bir hesablama aparaq. Nəzərə alaq ki, hər hansı bir şəxs COVID-ə yoluxub yoluxmadığını öyrənmək üçün ilk öncə test verməlidir. Bugün ölkədə koronavirus testinin qiyməti 95 manatdan başlanıldığı isə heç kimə sir deyil. Bu məbləğin üzərinə xəstəliyin müalicə prosesini gəldikdə isə, necə deyərlər, xərci, borcu ödəmir. Təxminən 20 gün öncə özümdə halsızlıq və temperatur hiss etdim və bundan sonra COVID-19 testi verməyə qərarına gəldim və özəl xəstəxanaların birində 100 manata COVID-19 testi verdim və məlum oldu ki, mən koronavirusam. Mən təxminən haradasa 16 gündən artıq COVID müalicəsi aldım və belə deyək ki, ilk 7 gün mənim üçün heç də asan keçmədi. Çünki dərmanlar baha idi, sistemlər çox baha idi və mənə bir həftə ərzində 500 manat pul gərəkli idi. Düzdür, işlədiyim müəssisə mənə maaşımı versə də, bu mənə ancaq bir həftə yəni, getdi. Testlərin baha olması, dərmanların və sistemlərin çox baha olması təbii ki, buna pul çatmırdı və haradasa mənim COVID müalicəm 1000 manatdan artıq tutdu. Görünəsə odur ki, koronavirusun müalicəsi əməli başlı xərç tələb edir. Vay o gündən ki, heç bir yerdə işləməyəsən, yalnız 190 manat bir dəfəlik ödəmənin ümidinə qalasan. Əsl faciə isə məhz o zaman başlayır. Odur ki, mövcud reallıqda ən yaxşısı çalışıb koronavirusa yoluxmamaqdır. Müşfiq Tofiqoğlu, Səma Cəmal, Baku TV.